Son dəqiqə indilərdə gələn məlumata görə Ermənistanda yerləşdirilən Rusiyaya məxsus 102-ci hərbi bazanın şəxsi heyətinin bir qrupu Azərbaycan-Ermənistan sərhədinə gəlib. Yeni Sabah AS Ermənistan Kiyevinə istinadən xəbər verir ki, onlar Basarkeçər rayonunun Kəlbəcər rayonu ilə sərhəddində yerləşən Yuxarı Şorca kəndində yerləşiblər. Yerli jurnalistlər Rusiyalı hərbiçilərin ərazidə mövqe tutduqlarını bildirirlər. Ermənistan Ehtiyat Qan Bankının həkimi Avetis Darbinyan əhaliyə müraciət edərək təcili qan vermələri üçün çağırış edib. Şof Nisbaku xəbər verir ki, o, həmin qanın nə məqsədlə yığıldığı barədə açıqlama verməyib. Bundan sonra ermənilər İrəvandakı Yolyan adına hematologiya mərkəzinin qarşısına toplaşıblar. Sadər ermənilər iddia edirlər ki, sərhəddə dünən gecədən səhərə qədər davam edən atışmada yaralanan erməni əsgərlərin sayı heç də 3 nəfər deyil. Artıq yerli media, sosial şəbəkələrdə müzakirələrə başlayıblar ki, əgər qan bankı əlavə qan istəyirsə, bu döyüşlərdə çoxlu sayda erməni əsgərinin yaralanması deməkdir.